Yeni əkim mövsümü ilə bağlı Astarada son hazırlıq işləri aparılır. Rayonda olan 4519 hektar suvarılan əkinə yararlı torpaq sahəsi var ki, fermerlər də bu sahələrdə əsasən tərəvəzçilik, sitrusçuluq, çayçılıq və çəltikçiliklə məşğul olur. Əkin sahələrində suvarılma ilə bağlı hər hansı problemin yaranmaması üçün yanvar ayından başlayaraq sel ötürücü və su ötürücü kanallar lildən və palçıqdan təmizlənir. Suvarma sistemlərinin mühafizəsi, suvarma şəbəkələrinin, hidrotexniki qurğuların cari və əsaslı təmiri həyata keçirilir. Çay məcralarında sahil bərkitmə işləri də aparılır. Ümumilikdə rayon üzrə 441 kilometr açıq kanalımız var, 730 kilometr, 6 kilometr qapalı şəbəkələrimiz var ki, hansı ki həmin ərazidə bu qapalı və açıq şəbəkələr vasitəsilə su varılır. İndi arıtdığımız bu kanal ki var, yəni bu kanal axıra qədər bir icra nümayəndənin digər icra nümayəndə ərazisinə qədər bir 3 kilometrə yaxın bu su ötürücü, sel ötürücü kanaldır və orta ara kanallar ki var, suvarma kanalları təxminən bir 4 kilometrdən yuxarı da həmin o kanallar təmizləyib istifadəyə veriləcək. Bundan əlavə mövsümə qədər bir 6 kilometrə yaxın kanal əllə təmizlənərək, yəni ora həmin o ərazidə texnikanın girməyi qeyri-mümkün olduğundan əllə təmizlənərək sahibkarların istifadəsinə veriləcəkdir. Astaralı fermerlər bu il əkin sahələrinin suvarılmasında problem yaşamayacaqlarına ümid edirlər. Hər il 1 hektara yaxın çaltı yakıram. Çaltı bildiyimiz kimi su sevən bitkidir. 3 aya yaxın daim o suyun altında olur. 20 ilə yaxındır ki, kənd təsərrüfatı ilə məşğulam. Çox illik bitkilər əkmişik. İndi də 2 hektardan yuxarı kartof sahəsi əkmişik. Qeyd edək ki, Astara rayonunda əkin sahələrinin suvarılmasında 4 su mənbəyindən istifadə olunur. Rayonda yerləşən yeganə su anbarı Lovayının tutumu 6,3 milyon kubmetrdir və su anbarının mənbəyi əsasən yağış suları və ümumi uzunluğu 5 kilometr olan Dəqədi Şüvi su ötürücü kanalıdır. Anbardan 1300 hektar ərazi suvarılır. Bu su anbarı bir neçə il öncə, təxminən 3-4 il öncə əsaslı təmir olunub, yeni beton üzlüklərlə betonlanmış və müasir standartlara cavab verən yeni 4 aqregatlı nasos stansiyası tikilərək sahibkarların istifadəsinə verilmişdir. Bundan əlavə, ötən ildə daxil olmaqda ümumilikdə müxtəlif diametrli boralar vasitəsilə 10 kilometrdən çox qapalı şəbəkə yenisi ilə əvəz edilmiş. Qeyd edək ki, bu il Astarada ayrı-ayrı ərazilərdə uzunluğu 9000 paqon metrə yaxın kanallar lildən təmizlənib və hazırda da işlər davam etdirilir.